İsrailin Ra'nana şəhərində insanlara avtomobil və soyuq silahla hücum ediblər. Məlumata görə şəhərin Ahuza və Derrix Yeruşalayim küçələrinin kəsişməsində avtomobil insanlar vurub. Soyuq silahın da tətbiqi ilə baş verən hadisə nəticəsində 14 nəfər yaralanıb. Onlardan 70 yaşlı qadının vəziyyəti kritik, 34 yaşlı kişi və 16 yaşlı oğlanın vəziyyəti ağır, 8 nəfərin vəziyyəti orta ağır, 3 nəfərin vəziyyəti isə yüngüldür. Yaralılar Kfar Saba'dakı Meyr xəstəxanasına aparılıblar. Hücum edənlərdən birinin məhv edildiyi bildirilir. Ərazidə təhlükəsizlik tədbirləri gücləndirilib.